Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrahli sadri ve yessirli emri. Vahlul ugdeten min lisani yefkahu kavli. Allahümme allimna ma yenfe'una. Venfe'na bima allemtena ve zidna ilmen. وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Değerli, kıymetli kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamdü senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, selamı, xeyir duası bereketi olsun. Həmd olsun uca Allaha. Allah Teala bizleri gözəl, xeyirli məclisdə cəm edib topladı. Həqiqətən də xeyir üzərə cəm olmaq, toplaşmaq, faydalanmaq Allah Teala'nın sevdiği insanlara müvəffəq etdiyi bir əməldir. Allah Teala dünyanı, onun içərisində olan bəri bəzəkləri hamıya bəxş edir, sevdiği insana da, sevmediği insana da. Ama dünya üzerinde olan elm, xeyir ve faydalar, bu elmin öğrenildiği, xeyrin, faydanın paylanıb, bölüşüldüğü məclisleri ancaq sevdiği şəxslere bəxş edir, xeyirli insanlara. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, وَمَجْتَمَعَ قَوْمٌ فِي بَيْتٍ مِّنْ بُيُوتِ اللّٰهِ يَتْلُونَ كِتَابَ اللّٰهِ وَيَتَدَارَسُونَهُ بَيْنَهُمْ اِلَّا نَزَلَتْ عَلَيْهِمُ السَّك۪ينَةِ وَغَشِيَتْهُمُ الرَّحْمَةِ وَحَفَّتْهُمُ الْمَلَائِكَةِ وَذَكَرَهُمُ اللّٰهُ فِي مَنْ عِنْدَهُ. Allah'ın evlerinden bir evde toplaşıp, Allah'ı zikreleyip hatırlayan cemaati, uca Allah öz rahmetini indirer. Mələklər o məclisə gəlib qanadları ilə əhatə alırlar. Allah Teala sükunətini, rahatçılığını o məclisə bürüyər. O məclisdəkiləri Allah Teala səma əhlinin yanında adlarını seçər. Səma əhlinin yanında orada oturanların adlarını seçər. Elm məclisləri, xeyir məclisləri, dəyərli cəmaat bu qədər əzəmətlidir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Ed-dünya məl'unətun وَمَلْعُونٌ مَا ف۪يهَا. Dünya lənətlənib, onun içərisində olanlar da lənətlənib. Lənətlənib, yəni Allah yanında qədir qiyməti yoxdur. Dəyərsizdir. Bərbəzəydir. Əgər dünyanın Allah yanında qədiri qiyməti olsaydı, kafirə bir qurtum belə su içizdirməzdi. Yalnız dört şeydən başqa. Bu dört şey dünyada var, Allah yanında qədirli, qiyməti dəyərlidir. Zikrullahi, Allah'ı zikredip hatırlama. Ve mâ vâlâhu, Allah'ı zikredemeye sebep olan, aparan emeller. Ve alimun ve müteallim. İlim öğreden alim, müellim, ilim öğrenen cemaat talebeler. Bunlar Allah yanında değerlidir, kıymetlidir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, اِذَا مَرَرْتُمْ بِرِيَاضِ الْجَنَّةِ فَارْتَعُوا. Eğer cennet bahçelerinin yanından geçseniz, oradan faydalanın. Qila ve mâ riyadul cenneti ya Resulallah. Soruştular, ey Allah'ın Resulü, nedir o cennet bahçeleri? Allah Resulü sallallahu aleyhi ve sellem söyledi ki, hilagu zikr. Zikir meclisleri, xeyir meclisleri. Bu dünyadaki cennet bahçelerdir. İmam İbnül Qayyim rahimahullah buyurur ki, kim həqiqətən də bu dünyada cennet bahçelerinde olmak istəyirsə, onda ilim meclislerini özünə məhsəs etsin. Orada olsun, oranı özünə diyar, yer tutsun. Şeyhülislam İbni Teymiyyə rahiməhullah buyurur ki, İnne lillahi cennetən fid dunya, mən ləm yedxul hə, ləm yedxul cennetəl əxirə. Həqiqətən də Allah'ın bu dünyada cenneti vardır. Kim o bu dünyadaki cennete daxil ola bilməsə, ahirətdəki cennete də daxil ola bilməyəcəkdir. Soruşurlar, nədir o bu dünyadaki cennet? Şeyh deyir ki, Allah ona rəhmət eləsin. Allah'ı zikirlemek, Allah zikrolan meclisler. Bu dünyadaki cennet. Bu dünyada Allah'ın zikrinde olan şəxs, Allah'a ibadet ve itaat üzere olup ve ilim meclislerinde ve zikir meclislerinde ve ibadet olunan yerlerde, mescitlerde
xeyirli yerlərdə olan şəxs inşallah ki, qiyamət günü cənnətdə də olacaqdır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, xeyir məclisdə oturub iştirak edənlərin Allah Teala günahlarını bağışlayır, onları əf verir. Kim elm öyrənmək üçün gəlirsə, Allah Teala ona cənnətə gedən yolları asanlaşdırır. Cənnətə aparan yollar, əməllər nələrdir? Namaz qılmaq, Allahdan qorxmaq, əmirlərin yerinə yetirmək, qadağalarından çəkinmək, oruç tutmaq. Hamısının asanlaşması dəyərli cəmaat elm məclislərində olmaqla. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, kim elm öyrənmək üçün gəlirsə, xeyir fayda toplamaq üçün gəlirsə, mələklər razılıq əlaməti olaraq həmin şəxsin ayağının altına qanadları sərirlər. Bir mələk demədi, mələklər, Allah bilir nə qədər mələkdir. Qanadların elm öyrənmək üçün, xeyir götürmək üçün, faydalanmaq üçün gələn şəxsin ayağının altına sərirlər. Ona görə dəyərli cəmaat, hal-hazırda olduğumuz dəqiqələr və saatlər olduqca əzəmətlidir, ömrümüzün ən gözəl anlarıdır. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, 7 sinif insan var. Onlar heç bir kölgənin olmayacağı gün Allah Teala onları öz kölgəsində kölgələndirəcək. Onlar üçün qiyamət günü kölgə yaradacaq. O kölgəni özünə nisbət edir, yəni adi kölgələr kimi deyil, özünə nisbət edir, yəni bu kölgə fəzilətli kölgədir. Hörmətli kölgədir. O 7 sinif insan orada kölgələnəcək. Kimdir onlar? Ədalətli başçı. Allaha ibarət və itaat etməklə böyüyən gənc. Qəlbi məscidə bağlı olan şəxs, gözəl bir qadın, alicənab, pis bir iş təklif edir, deyir, mən Allahdan qorxuram, uzaq duran. Allahı zikr eləməklə gözü yaşaran şəxs, sağ əlin verdiyin, sol əl bilməyəcək qədər sədəqə verən şəxs, bir də Allah üçün bir yerə toplaşıb, Allah üçün ayrılan şəxsdir. Allah həmd olsun, bütün bunlar, yəni dəyərli cəmaat xeyir məclislərində var. Bugün sizlər ilə olduqca əhəmiyyətli bir mövzu haqqında danışmaq istəyirəm, dəyərli cəmaat. O qədər əhəmiyyətli, o qədər vacib bir mövzudur ki, ibadətdir ki, Allah Teala özünün haqqından sonra məhz bu haqqı gətirir, bu əməli gətirir. Özünə ibadətdən sonra özünün sevdiyi və razı qaldığı işləri görməyi tövsiyə etdikdən sonra məhz bu haqqı gətirir. Bu şəxslərin üzlərin güldürüb onları razı salmaq, bu şəxsləri qəzəbləndirib onları incitməmək. Belə ki, Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, onları razı salmaq, Allahı razı salmaqdır. Yəni, Allah onları razı salandan razı qalacaq. Amma onları qəzəbləndirmək, Allahı qəzəbləndirməkdir. Kim onları qəzəbləndirsə, Allah da ona qəzəblənəcək. Dəyərli cəmaat, bu dəyərli və qiymətli insanlar bizim valideynlərimizdir. Allahın cənnətindən bizlərin üzümüzə açılan iki qapı, atamız və anamız, valideynlərimiz, İslam dini valideynə yaxşılıq eləməyi, valideyni eşidib ona qulaq asmağı, onların üzün güldürüb onları xoşbəxt eləməyi, onlara qulaq asmağı, onların itaətində, xidmətində olmağı bizə çox təkidlə buyurur. Vacib məsələlərdəndir. Allah Teala özünün haqqından sonra valideynin haqqını qeyd edir. وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا اِيَّهُ وَبِالْوَالِدَيْنِ اِحْسَانًا Rəbbiniz yalnız ona ibadət etməyi və valideynə yaxşılıq etməyi buyurdu, fərz etdi. Allah Teala buyurur, وَعْبُدُوا اللَّهَ وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا Allaha ibadət edin, ona heç bir şeyə şərik qoşmayın və valideyninizə yaxşılıq edin. Tohid, şişdən çəkinmək, ataya anaya yaxşılıq. Ataya anaya yaxşı rəftar edilmək, dəyərli cəmaat. Allah Teala onların fəziləti haqqında Qur'an-ı Kerimdə bizlərə xatırlatma edir. Onlar necə davranmağı, necə rəftar eləməyi, necə danışmağı. Görəsən biz onlar ilə digər insanlarla danışdığımız kimi danışmalıyıq? Onların huzurunda, digər insanların huzurunda oturduğumuz kimi oturmalıyıq? Onlarla rəftarı, söhbəti digər insanlarla etdiyimiz kimi etməliyik? Yoxsa bunlarla danışmağın, rəftarın, oturub durmağın xüsusi bir ədəbim var? Dəyərli cəmaat, Allah Teala Əl-İsra surəsi 23-cü ayədə buyurur ki, وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا اِيَّهُ وَبِالْوَالِدَيْنِ اِحْسَانًا
Rəbbiniz yalnız ona ibadət etməyi və valideynə yaxşılıq etməyi buyurdu. Allaha ibadət, Allaha ibadətdən sonra gəlir valideynə yaxşılıq. İmmə yəbluğənnə indəkəl kibərə əhəduhumə əv kiləhumə fələ təqull ləhumə uf. Onlardan biri, yaxud da hər ikisi, sənin yanında qocalıq vaxtına çatsalar, qocaldığı dövrə çatsalar, onlara uf belə demə. Uf ən yüngül kəlmədir. Yəni uf belə onlara söyləmə. Və lə tənhərhumə. Onların üzərinə səsini qaldırma. Yüksəkdən onların üzərinə səsini qaldırma. Və qul ləhumə qavlən kərimə. Yaxşı onlara necə söz de? Yaxşı söz de? Yox. Onlara hörmətli sözlər söylə. Yəni biri var yaxşı söz, yaxşı söz. Biri də var hörmətli söz. Məhz valideynlər o hörmətli danışığa layiq olan şəxslərdir. Vaqfid ləhumə cənəhəz-züll minər rəhməti. Onları rəhmət qənədinin altına al. Və qur rabbir həmhumə kəmə rabbəyəni sağira. Allaha dua eləyib, de ki, Allahım, necə ki onlar bizi balaca vaxtımızda böyüdü, boya başa çatdılar, sən də onları rəhim mərhəmət elə, dəyərli cəmaat. Əl-İsra surəsi 23-cü ayə. Görün, valideynin haqqının nə qədər fərz olmağını Allah Taala bizə göstərdi və sonra onlar ilə rəftarlıq müamilə qaydası. Onlara uf deməmək, üzərlərinə səsi qaldırmamaq, onlarla ən hörmətli şəkildə danışmaq və dəyərli cəmaat, onları rəhmət qənədinin altını alıb, onlar üçün daima Allaha dua etmək. Allah Taala buyurur, وَوَصَّيْنَا الْاِنْسَانَ بِوَالِدَيْهِ. Biz insana nəsiyyət elədik ki, valideyni ilə gözəl şəkildə rəftar etsin. حَمَلَتْهُ اُمُّهُ وَهْنًا عَلَى وَهْنٍ. Anası onu çətinliklərdən sonra yenə məşəqqətlər, çətinliklər gələrək bətinlə daşıdı. وَفِصَالُهُ فِي عَامَيْنِ. 2 il onu əmizdirdi, süd verdi ona və 2 ildən sonra onu süddən ayırdı. اَنِشْقُرْ لِي وَلِوَالِدَيْكَ وَاِلَيَّ الْمَصِيرِ. Mənə həmd sənə et və valideynə təşəkkür edə. Qayıdış mənədir. Dəyərli cəmaat, bu ayə, Loğman surəsi 14-cü ayə, Allah Taala vəsiyyət edir ki, valideynlərimizlə gözəl şəkildə rəftar eləyək. O ana ki, hər ay çətin gəlməyinə baxmayaraq bizi bətində daşıyır. Çünki biz bilirik, 5-ci ay çətin olur, amma 6-5-dən nə çətin olur? 7-6-dan nə çətin olur? 8-7-dən nə çətin olur? 9 hamısından çətin olur. Amma bizi imtina eləmir ki, gedib həkimə o sancısına, o ağrılarına, o yuxusuz gecələrinə rəğmən demir ki, yar qarnımı götür bunun qarnındakı. Aydındır, saxlayır orada. Səni qoruyur, saxlayır. Yediyinə, içdiyinə fikir verir ki, sənə zərbə olmasın. Yuxusuna fikir verir ki, sənə ziyan olmasın. Oturmağına, durmağına, hərəkətinə fikir verir ki, yəni cəld iş görmür ki, sənə zərbə ziyan olmasın. Allah Taala buyurur ki, sonra mənə şükür elə, sonra valideynə təşəkkür elə. Dəyərli cəmaat, Allah Subhanahu və Teala bu qədər valideyni fəzilətli eləyib və ona qarşı yaxşı davranmağımızı bizim üzərimizdə fərz və vacib edib. Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem soruşurlar, ya Rasulallah, Allah'a en sevimli əməl hansı əməldir? Bir başqa rəvayət gəlici, Allah yanında en fəzilətli əməl hansı əməldir? Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, vaxtında qılınan namaz. Vaxtında qılınan namaz, Allahın haqqı. Sonra hansı, ya Rasulallah? Sonra valideynə yaxşılıq eləmək. Gəldi valideynin haqqı. Gəldi zamanı. Və sonra hansı, sonra deyir ki, Allah yolunda cihad eləmək. Baxın, alimlər deyirlər ki, Allah Taala namazı buyurdu, sonra valideynə yaxşılığı, sonra cihada. Çünki cihadın fəziləti valideynə fəzilətdən sonra gəlir. Baxmayaraq İslamın zirvəsidir. Cihadın şərtlərindəndir ki, valideynin rızası və razılığı olsun. Allah Akbar. Ona görə onun haqqı, hətta Allah yoluna döyüşmək, vətəni müdafiə eləmək, dini müdafiə eləməkdən də üstündür valideynin haqqı. O sərhəddə dayanıb keşik çəkmək hamısından üstündə valideynin haqqı gəlir, dəyərli cəmaat. Bir kişi gəlir, deyir, ya Rasulallah, gəlmişəm səninlə Allah yoluna döyüşə çıxam. Amma gələndə valideynimin gözü yaşlı qoyub gəldim. Yəni, mən gedməyəm səbəbi ilə hüzünlənir. Allah Rasulü s.ə.v. ged birinci valideynin könlünü xoş elə, onun üzün güldür, sonra gələrsən. Yəni, onların razılığı, onların rızası lazımdır.
Değerli cemaat, valideynə yaxşılıq. Şeyh Albani Rahimahullah'ın Həsən Səhih gördüğü bir rivayətdə deyir ki, Peygamber sallallahu aleyhi ve sellem geldi, dedi, bir kişi deyir, ya Resulallah, gelmişim seninle beraber döyüşə çıxam. Ama bir məsləhət eləmək istəyirəm sənə. Mənə məsləhət ver. Seninle beraber döyüşə çıxmaq istəyirəm. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, anan sağdı mı? Kişi deyir ki, bəli, anam sağdı. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, get, o ananı otur ona qulluq elə. Çünkü cennet onun ayağının altında. Kişi gelir deyir, ya Resulallah, gelmişim Allah yolunda cihad eləməyə, yani cennet için, Allah'ın razılığını kazanmak için. Deyir, anan sağdı mı? O kişinin de, o ananın da o oğluna mı? Heç kim yok idi. Himayene baxın, heç kim yok idi. Deyir, ged o anaya qulluq elə, elə cennet istediyor Allah'ın razılığı o ananın ayağının altında. Ana, değerli cahabat. Sahabe gelir deyir, ya Resulallah, en güzel rəftarlığa kim layıqdır? Bildiğimiz kimi bizim üzerimizde fərzdir. Hamıyla güzel şekilde rəftar eləmək. Ama en güzel rəftarlığa kim layıqdır, ya Resulallah? Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, ana layıqdır. Kişi deyir, bəs sonra kim? Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, sonra anan layıqdır. Kişi deyir, bəs sonra kim? Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, sonra ana layıqdır. Üç dəfə ananı. Ve sonra kim ya Resulallah? Sonra atalarıydı. Ata cennetin en orta kapısıdır. Kim cennetin ortasını istiyorsa atanın hürmetini saxlasın. Bir böyük kimi, bir valideyn kimi, bir aksakal kimi. Bereket böyüklerdedir. Böyüklere hürmet koymayan bizden değil buyur Allah Resulü sallallahu aleyhi ve sellem. Ve bizim üzerimizde de en büyük o belinden düştüğümüz atamızdır. Atanın hürmetini saxlamaq. Kim o kapını korusa, o cennetin orada kapsın. Xeyri özünü olacak. Kim de o zayilen, isteyen zayilesin. Zərəri ziyanı özünü olacaktır. Değerli cemaat, yine ananın fəziləti hakkında Peygamber sallallahu aleyhi ve sellem deyir ki, daha doğrusu her ikisini, valide, atan ve ananın fəziləti deyir, burnu yerle sürtülsün. Cehennemde üzü üstə sürtülsün. Cehenneme düşsün yok ki. Cehennemde üzü üstə sürtülsün. Cehennemde üzü üstə sürtülsün. Cehennemde üzü üstə sürtülsün. Üç defa tekrar edir. Deyirler, ya Resulallah, kimi deyirsən? Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, valideynlerinden her ikisi, yaxud da biri qocalıq, yaşlılıq vaxtına çatıb, amma hələ də cennetə daxil olmayan övladın. Hələ də cennetə daxil olmayan övladın cehennemde üzü üstə sürülsün. Değerli kardeşler. Əksəriyyətimizin valideyni yaşlıdır və yanımızdadır. İkisi yaxud ikisindən biri. Yəni, onlar həyatda ola ola, biz cənnəti qazanmamışıqsa. Yəni, bu xüsran və bir abırçılıqdır. Necə gədisdə deyirik, Ramazana daxil olub, hələ də günahları bağışlanmamış, Allah çıxan cəhənnəmə üzü üstə sürüzü, de amin, mən ne dedim, amin. Yanımda adı çəkilir, mənə salavat deməyən insan üzü üstə sürtülsün, de amin, mən ne dedim, amin. Ve valideynlerin her ikisi yaxud da biri qoca da çağına çatır. Ama o, hələ cenneti kazana bilmirsə onlara xidmət eləməklə o övlad rəzil və rüsvay olsun. Cehennemde üzü üstə sürülsün. Cebrail aleyhisselam dua eləyir. Muhammed aleyhisselam amindir. O dua kabul olmaya bilər. En üstün mələk dua eləyir. En üstün peyğəmbər amindir. Aleyhissalatu vesselam. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qədəri ancaq dua dəyişdirir. Ömrü isə ancaq valideynə yaxşılıq eləmək artırır. Ömrü artırır, yəni ömrün bərəkətini artırır. Xeyrin faydasını artırır. 2 il yaşayır, ancaq elə bil ki, 2 ilə 10 illik işi görür, 15 illik işi görür. 50 il yaşayır, amma 100 illik ömür keçirmiş kimi bərəkətli ömür keçirir. Valideyn, valideynin duası Allah yanında qəbul olur. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, 3 nəfərin duası cavabsız qalmır. Məzlumun duası, səfərdə olanın duası, bir de valideynin duası. Yəni, valideyn ne dua edirsə eləsin, Allah Teala o duanı, değerli kardeşler, kabul edir. Ona göre valideynlerimiz bizim için cennetten açılan iki xeyir qapısıdır. Onların hürmetini saxlamaq, onların qulluğunda dayanmaq, onların üzünü xoş eləmək. En güzel salamlaşmağa valideynlerimiz layıqdır. Bəzən biz bir-birimizle salamlaşan, Esselamu Aleykum ve Rahmetullahi ve Barakatuhu.
Salamlaşırıq. Allah sizə bərəkət versin. Allah sizə xeyirləmiş. Və deyirik elə deyil mi? Nə gözəl. Olmalıdır belə. Amma evə gedəndə salam aleykum. Axşamınız xeyir. Gedib girirəm otağıma. Olar belə. Axı ən yaxşıya atamız, anamız layiqdir. Ola bilsin biz çöldə əla görüşürük. Əla ünsiyyətçilik. Olmalıdır da. Amma ata ana hamısından daha çox layiqdir. Baxın sizə Əbu Hüreyranın anası ilə olan rəftarın misal çəkim. Çünki Əbu Hüreyrə valideynlər ilə yaxşı davranmaqda misal və nümunə olaraq çəkilir İslam tarixində. Əbu Hüreyrə İslamı qəbul eləyəndən sonra çox həris idi ki, anası da İslama gəlsin, ibadətlərə başlasın. Çox həris idi. Hər dəfə Allah Rasulü s.ə.v-nə ayə hədisi işləndə gəlir anasına danışır. Anası da hələ o vaxt İslamda deyil idi, etiraz edirdi, narazılıqla qarşılayırdı. Qəbul eləmirdi. Bu da Əbu Hüreyranı çox kədərləndirirdi. Hüzünlənirdi buna görə. Günlərin bir günü belə hüzünlü halda gəlir Allah Rasulü s.ə.v-in yanına. Deyir ki, ya Rasulallah, Allaha dua elə, mənim anam hidayət olsun, İslama gəlsin. İbadətlərə başlasın. Gör necə xeyir istəyən bir adamdırsa. Yəni, özü dəvət eləməyi çağırmağından da əlavə, fəzilətli insandan xeyir dua istəyir. Bilir ki, Allah Rasulü s.ə.v-in duası qəbul olacaq. Allah Rasulü s.ə.v deyir ki, Allahım, Əbu Hüreyranın anasına hidayət ver. İslama gəlsin. Əbu Hüreyrə bu duanı eşidir. Çünki heç kəsə bu dua qismət olmamışdı. Yekanı Əbu Hüreyrə qismət olmuşdu. Necə sevinir, necə sevinir. Qaça-qaça gəlir anasının yanına. Ana da Zülhüleyfədə olur. Yəni, Peyğəmbər s.ə.v məscidi, Zülhüleyfə Mədinə əhlinin iki miqatıdır. Ümrədə olanlar bilir. Xeylaq məsafə var. Gəlir evə, qapını döyür, anası içərdən qışqırır ki, məkənək. Dayan olduğun yeri, girmə içəri. Sən demə, ana içərdə qusul alıb təmizləndirmiş. Və qapını açır. Deyir ki, Əşhədu ən lə iləhə illallah və əşhədu ənə Muhammedən abduhu və rəsul. Mən şahidlik edirəm ki, Allahdan başqa ibadət haqqıcadan məbud yoxdur. Və mən şahidlik edirəm ki, Muhammed sallallahu aleyhi və səlləm Allahın qulu və rəsulu. Dəyərli zaman. Əbu Hüreyrə necə sevinir? Çünki həyatı boyu bir övladın valideynə edə biləcəyi ən böyük yaxşılıq onların namaza, ibadətə gəlmənə səbəbkar olmaqdır. Yəni, ev tikə bilərsən. Yaxşı əməldir. Maşın, mal, müc, yemək, içmək, yəni yastıqların altın, başların altın dolu eləyərsən. Amma ən böyük yaxşılığın onların hidayətə, İslama ibadətə gəlmələrdir. Əbu Hüreyrə nə tər sevinir, nə tər sevinir. Amma dayanmır. Hərisi axı. Qaça-qaça gəlir, bir dəndə Allah Rasulü s.ə.v. yəni deyir, ya Rasulallah, Allaha dua elə. Bütün müminlər Əbu Hüreyrə və anasını sevsin, yəni qiyamətə qədər. Əbu Hüreyrə və anası da bütün müminləri sevsin. Allah Rasulü s.ə.v. deyir ki, Allahım, bütün müminlər Əbu Hüreyrə və anasını sevsinlər, Əbu Hüreyrə və anası da bütün müminləri sevsin. Dəyərli cəmat, baxın, övladın valideynlə rəftarı. Alimlər bunu, yəni valideynin hidayət olunmağında səbəb kimi, necə övlad çalışmalıdır onu göstərirlər. Gecə gündüz eşitdiklərini deyirmiş, gözəl şəkildə rəftar eləyərək, sonra da fəzilətli insandan xeyir dua istəyirmiş. Hər dəfə evə gələndə qapını döyərmiş, deyərmiş ki, Əssəlamu aleyki ya ummi və rəhmətullahi və barakətuhu. Ey mənim anam! Allahın salamatı, rəhməti və bərəkəti sən üzərinə olsa. Anaya salama bax. Anası da deyərmiş ki, Və aleykə səlamu ya bunəyyə və rəhmətullahi və barakətu. Ey mənim oğlum, Allahın salamatı, rəhməti, bərəkəti sən üzərinə olsun. Salamı verir. Sonra getirmiş duaya. Dayanmırmış. Deyərmiş ki, Rəhiməkilləhu ya ummi kəmə rabbeytəni sağirə. Anacan, məni kiçik vaxtımda böyüdü, boya başa çatdırdığın üçün Allah sənə rəhmət eləsin. Atmadın mənə çölə bayraq, atmadın zibilliyə, atmadın o ənəbiyana. Əslində, məni böyüdün, boya başa çatdırdın. Bu boyda böyük oğul elədir. Allah sənə mərhəmət eləsin. Ana da deyərim, çünki Allah Teala deyir, axı, və qur rabbir həmxu məkəmə rabbə, yəni sağirə. Allahım, necə ki, o bizi kiçik vaxtımızda tərbiyə edib, böyüdü, sən də ola rəhmət elə, mərhəmət elə. Ana da deyərmiş ki, Rəhiməkə Allahu ya bunəyyə kəmə bərartəni kəbirə. Oğlum, Allah da sənə rəhmət eləsin, bu qoza vaxtında mənə baxırsan.
benim yanımdasan, yani beni koca evine, oraya hiç kimin umuduna koymamsan, hiç kimin umuduna koyup tapşırmamsan, özün bana bakarsan. Değerli cemaat, bakın evlat valideyn münasibetine. Ona göre valideynlerimiz için, onlar bizim cennetten üzümüze aslan iki kapıdır. Ve valideynler evin bəzəyidir, ana. Ben bunu en yaxşı ananı itirənler bilebilir. Onların daima köllerini hoş eləmək, onların qulluqlarında dayanmaq. Günahlarımız bağışlanır. Böyüyü de, kisiyi de. Abdullah İbni Abbas'ın yanına bir nefer gelir, deyir, mən böyük bir günah eləmişim. Abdullah İbni Abbas deyir ki, anan sağdır, deyir, yox. Deyir, onda get, Allah'a tövbe elə, Allah'tan bağışlanma istə. Soruşurlar, niyə bəs birini tövbəni demədin? Deyir, çünki mən anaya yaxşılıq kimi günahları silib aparan ikinci bir əməl tanımam. Ana, değerli kardeşler, valideynimiz, atamız, onlardan qabağa kesmemek, onları adıyla çağırmamak. Bəzən evlatlar gözü atalarını adla çağırır. Veya da dostların çağıran kimi, yox, atacan, anacan. Atam, anam. Əbi, ummi. Bu şekilde çağırmak, değerli kardeşler. Yol geriyende onlardan qabağa keçmə. Hatta gelir ki sərəflərdən, yaşlı olsa belə, yani yaşlı adam yavaş yavaş yerir axı, arxada övlad qabağa kesmez mi? Bu da Ebu Hureyran fəziləti haqqında deyilir. Allah bilir. Belki de başka sahabedir. Nəticə budur ki, onlardan qabağa kesmemek, onlardan qabağ danışmamaq, onları heç vaxt qabağlamamaq. Değerli kardeşler, valideynler bundan da böyük yaxşılıklara layıqdır. Şəksiz ve şübhəsiz. Çoxlu fəzilətler var. Lakin bir dərsə, bir məclisə bunları çatdırmaq olmaz. Hətta valideyn, Allah korusun, Allah korusun, qeyri-müsəlman olsa belə, qeyri, İslamdan qeyri bir dində olsa belə, Hristiyan, Yahudi, yenə də dinimiz ona yaxşılıq edir. Baxın, İbrahim Aleyhisselam adası Azər kim idi? Bütpərəst idi. Üstə gəl, bütləri o düzəldirdi. Məclisləri o təşkil edirdi. Bütpərəstlərin batıl məclisləri o təşkil edirdi. Amma nə deyirdi? Ya əbəti, ey mənim atacan. Atacan deyirdi. Aydındı. Baxmayaraq ki, onun dininden uzaq idi. Qəbulləmirdi, amma gözəl münasibət, gözəl rəftarlıq edirdi ki, o İslam'a gəlsin və hidayət olsun. Ona görə, əziz qardaşlar, gəlin valideynlərimiz nə qədər ki sağdır, onların qədrin bilək, ikisi yaxud da biri sağdır, qədrin bilək və onların hidayət gəlməyinə səbəb olaq, onların elmlənməyinə səbəb olaq, onların müvəqqəti qonaqdırlar. Allah bilir, adətən valideynlər övladlardan qabaq dünyasını dəyişir. Onların könlünü xoş edək. Hər gün əlaqə saxlayaq. Tezdən, gün orta, axşam, hər gün nə yani onlara demeyin ki, nə istəyirsən. Yani daima getir, al, nəsə al onlara. Vallahi görürsən ki, balaca bir turş kənfit alırsan, elə bilir ki, bir karofka şokolat almışsan. Elə deyir valideynlərimiz. Evə alırsan, toyuq, ət, balıq, hər şey, bir dənə məsələn nəsə almayanda, əşsən mən alıb getdin, heç nə. Bu nə yaşayışdı sən mənə, gül kimi yaşayırdın da, üzvə qaydır. Elə deyir mi? Allaha rəhmət edilərindən başqa, amma əksərən belədir. Ama anaya bir dana bak kuşu alıp aparırsan, bir dana ne bileyim pirojunu alıp aparırsan, elə bilir ki sən bütün bir dana kutuda tort alıp getirirsen. 5 kilo konfet almışsın. Görürsən, değerli kardeşler. Elin ayağını öpmək, daima onları qucaqlamaq, evə girdin, onları çevirin, əhvalı soruş, əlaqə saxla. Ondan sonra o bir işler, Allah bərəkət versin, var. Elə bunlarla yaxşı davrananda işler qaydasında olur. Bunları pis elə üzün. Soğuk ol, o bir işler de qaydasında olmadı. Sonra çox diye hadisler, değerli kardeşler, bir neçesini de oxuyum. Demek İsmail Aleyhisselam, yani valideynlerle yaxşılığı olmaq, hatta peygamberlerin bile əməlidir. Peygamberlerin əməlləri nədir? Az evvel oxuduğumuz İbrahim peygamberin valideynlerle yaxşılığı, hepsinin Nuh Aleyhisselam. Nuh Aleyhisselam deyirmiş ki duasında, Rabbi gfirli ve li valideyye. Ey Rəbbim, məni və valideynlərimi bağışla. Məni və valideynlərimi bağışla. Həmçinin İbrahim Aleyhisselam, Rabbənə gfirli və li valideyyə. Ey Rəbbim, bizləri və valideynlərimizi bağışla. Əbu Hureyranın bir dənə fəziləti var valideyn haqqında. Demək, Muhammed İbn-i Sirin danışır, ondan elm alıb, Allah rəhmət eləsin, böyük tabiyonlar. Əbu Hureyra deyərmiş ki, Allahım, gör, valideyninə sabab, fəzilət geçsin deyə, üsluba baxın. Allah'ım, kim Ebu Hureyre ve anası için Allah'tan bağışlanma istiyorsa, sen de onları bağışlayıp onları affile. Ebu Hureyre sahabedir. Allah'ın razı kaldığı şəxsdir. Övliyadır. Onun duası kabul olmayabilir. Olmayabilir, değerli kardeşlerim. Onun duası kabuldur.
Kim Ebu Hureyre ve onun anası için Allah'tan bağışlanma istiyorsa Allah'ım onu bağışla. Muhammed İbni Sirin diyor ki biz hemşe Allah'a dua edelim. Diyoruz ki Allah'ım Ebu Hureyre'ni ve anasını bağışla. Ebu Hureyre'nin duasına nail olup çatmak için. O dua bize olunsun diye. Hemşe Ebu Hureyre ve anasına Allah'tan bağışlanma isteyerek. Sonra İsmail Aleyhisselam değerli kardeşlerim. O vaxt ki İbrahim Peygamber gelir diye ki oğlum ben yuxuda gördüm ki seni kesirim. Qurban edirim. Ne məsləhət edirsən? Ata övladına deyir. Ama gör övlad ataya ne deyir? Ya əbəti fəal mə tuğmer. Ey ata ne əmr olunubsa Allah Teala tərəfindən sənə onu da yerinə yetir. Sətəciduni inşallahü minə sabirin. Görəsən ki Allah'ın izniyle mən səbir edənlərdənəm. Görsün değerli kardeşlerim. Yahya aleyhisselam. Yahya aleyhisselam Allah Teala deyir ki ve birran bi valideyhi. O valideynleriyle güzel şekilde rəftar edirdi. Ve lem yekun cebbaran asiyya. Valideynin üzerine sesini kaldıran, onunla çobud olan ve valideynin üzerine kayıtmayan bir övladıydı. Yahya aleyhisselam. Allah Teala İsa aleyhisselam hakkında diyor ki o vaxt o dərəyədə danışmağa başlayır. Beşikdə deyir ki Allah Teala mənə əmrlədi ve birran bi valideti anamla yaxşı davranmağımı ve lem yecəlni cebbaran şəqiyyə. O məni valideynin üzünə qaydan ve pis bir övlad eləmədi. Ana, değerli kardeşler. Ve demek Allah Resulü sallallahu aleyhi ve sellem bir gün anasının, bilirsin, 4 yaşında anasını itirib. Bir gün Medine'de, Mekke'ye gidəndə anasının qəbrinin yanında ağlamağa başlayır. Birinci Allah'tan ziyaret eləməyi istəyir, o da Allah ona cəza verir. Ve ananın qəbrinin yanında ağlayır. Bağışlanma isteyen de Allah Teala deyir bağışlanma isteme. Onun hele çünkü onlara İslam çatmamış, dünyalarını değişmişti. Yani değerli kardeşler, yani valideyne fəzilet bu kadar büyüdü, valideyne yaxşılıq bu kadar fəziletli bir əməldi ve bu elbette sağ olan valideynlere aitdir. Ama o valideyn ki dünyasını değişip, çünkü bize valideyne yaxşılıq təkcə onlar dünyasını değişənə qədər dur. Biz dünyamızı değişənə qədərdir. Valideyne yaxşılıq onlar dünyasını dəyişənə qədər dur. Biz dünyamızı dəyişən. Ölənə qədər valideynə yaxşılıq eləməyik. Necə? Valideyn sağcan bu dediyimiz şeylər. Amma əgər valideyn ölübsə, ona dua eləmək, Allahım ona bağışla, rəhmət elə. Allah Resulü sallallahu əleyhi və səlləm deyir ki, qiyamət günü valideynin dərəcəsi artacaq. Məqamı artacaq. O deyəcək ki, ya Rabbi, niyə mənim dərəcəm artır? Mən nə qarmışam ki? Çünki artıq dünyadan ayrılmışam. Əməl dəftərlərinə baxıb heç bir salih əməlim yox. Ona deyiləcək ki, övladın sənin üçün dünyada Allah'tan bağışlanma istəyir. Hər dəfə övlad dünyasını dəyişdiyi valideynlər ötürü Allah'tan bağışlanma istəyəndə 10 dərəcəsi artır. İndi özün bilərsən, nə qədər dərəcəsini artmağını istəyirsən, o qədər bağışlanma istə. Qiyamət günü valideynin başına günəşdən və parlaq qızıldan taz qoyulacaq. Əgər övlad əməli salih olsa, ona görə biz valideynlərimizin başı tacdır, olmağın istəyir isə gərək əməllərimiz yaxşı olsun ki, onlara da savab desin. Valideyn qiyamət günü gələcək həc savabı ilə, ümrə savabı ilə, sədəqə savabı ilə, köməklik eləmə savabı ilə. O deyəcək, ya Rabbi, mən bunları eləməmişəm, heç həccə gedməm, ümrədə olmamışam. Övladın sənin adına eləyib deyə bugün bu mükafatlar səhət satır. Dəyərli qardaşlar, Allah subhanahu taala bizə valideynlərimizlə yaxşı davranan övladlardan eləsin. Ve sağdılarsa, ne kadar ki mühlet dünyasındadırlar, onların köylülerini hoş eləyək. Bilək ki, en çok yaxşılığa onlar layiqdir. O sözler var, canım, ürəyim. Onlara bil ki, en çok ana layiqdir. O canıma, ürəyimə, o adının bu tərəfində gül, bu tərəfində gülə ana birinci layiqdir. Mən demirəm, o birilərinə de olmasın. Ama ana daha çok. Yani bir dərəcə ana layiqdir. Ata layiqdir, değerli kardeşler. O böyüye hörmət deyir ki, İlm əhlin görəndə böyülərə, miçdə böyülərlə, böyülərə hörmət olmalıdır, başa düşürəm. Böyüyə hörmət əmirdir. Amma əgər evdə valideynə o hörməti göstərmirsənsə, buna hörmət qoymaq o nə xeyir isə? Görürsən, böyük qardaşları görəndə, Allah, əssalamu aleykum və rahmatullah, İlm əhlin görəndə, əssalamu aleykum. Bil ki, bir çömçə artıq atan layiqdir ona. Əgər evdə atı ilə belə döyürsənsə, miçdə kimi görürsən qucaqla, böyülərə hörmət, aqsaqqallara hörmət, yer vermək, bir çoğa ən çox ata layiqdir, dəyərli qardaşlar. Allah Teala xüsusən bu dövrlərdə görürsən ki bu dəyər azalır. Yəni insan valideynin aparır qocalar evinə qoyur. Bundan böyük bədbəxtçilik ola bilər. Yəni
Uşaq vaxtı 3 dənə, 4 dənə övlad idi. Hamımız deyirdi ki, ana məndir, ana məndir, ana məndir. Tartışdırırdıq da, elə deyilmi? Birimiz o yanına, birimiz o əlinə, ana mən çox istəyirəm, ana ən çox mən istəyirəm. Ana mən ən çox əzizimdir. Elə ki, ana böyüyəndə, qoy sizə qalsın, oğlan, qoy sizdə qalsa yaxşı olar. Görsən, yəni ananı, atanı uzaqlaşdırıq özümüzdən. Şeyh Salih Əs-Süheymi, Allah onu qorusun, bir dəfə Peyğəmbər s.ə.v. məscidində belə bir rəvayət danışdı. Dedi ki, ey burada elm tələb eləyən insanlar, yəni, bu Məkkədə, Mədinədə oxuyan, müraciət, yəni elm, elmə əhlinə aid idi. Bilin ki, valideynə yaxşılıq eləmək dinimizdə ən vacib əməldir. Və siz burada olduğunuz 5-6 il ərzində valideynə yaxşılıq etmək haqqında nə qədər dərslər, elmlər, faydalar öyrənirsiniz. İndidən əgər ailədə 2 övlad, 3 övladsınızsa, o bacınıza, o qardaşınıza deyin ki, bax, valideynimə mən baxacam ha. Valideynim mənim yanımda qalacaq ha. Yəni, onlara buraxma. Onlar çünki sıravidir. Sən burada elm alırsan. Sən indidən qardaşı ilə, bacı ilə şərt kəs ki, nə qədər ki, mən həyatlıyam, atam, anam, mən baxacam. Mən öləndən sonra sən baxarsın. Yoxsa o elmi, sizə heç bir faydası yoxdur. Yəni, qaydın, çıxın, gedin. Gör, dəyərli qardaşlar. Yəni, nə qədər Quran əzbər biləsən, hədis əzbər biləsən, amma atıya, anıya, yəni, elmli sənsən, müəllim sənsən, şeyx sənsən, amma atıya, anıya baxır, balaca qardaşın. O elm almayan o da axı, amma sən o baxır. O zaman bu öyrəndiyin elm sənədir. Allah qorusun. Bu qədər dəyərli nəsiyyət. Allah kömək olsun, dəyərli qardaşlar. Bugün bu övladın da həqqinin keçirilməyində, hansı ki biz toplaşmışıq, bu fəzilətli məclis ilə ata-ana səbəbkardır. Ata-ana səbəbi ilə o dünyaya gəlir. Qoy o, bu xeyirli məclisi onun üçün təşkil ilə atasının, anasının hörmətini saxlasın. Bura toplaşan qardaşlar, onun özünün salih övlad olması və atanın da, ananın da xeyirli, faydalı, uzun ömür sürməsi Allaha dua eləsinlər. Və dəyərli qardaşlar, Allah Teala hamınızdan razı olsun. Uza Allah bizləri eşidib başa düşüb faydalanan, ən gözəlinə tabi olan qullarından etsin. Allah Teala sağ qalan valideynlərimizə uzun ibadət dolu həyat nəsib eləsin. Bizlər onların qulluğunda olaq, əli əyağı, qulaqları gözü olaq. Dünyasını dəyişmiş valideynimiz və yaxud da valideynlərimizə rəhmət eləsin. Allah onların qəbirdə sorğu sualları yüngül eləsin. Qiyamət günü cənnət Rəbbimizin huzurunda sorğu sualları asan eləsin və onları cənnət əhli eləsin. Onlara rəhmət eləsin. Ən doğrusun, ən gözəlini Allah bilir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin. Allah subhanahu təala bizə bərəkət.